50-ci dua. Allahdan qorxu barədə İmam əleyhissalamın etdiyi dua. İlahi, sən məni mükəmməl və gözəl biçimdə yaratmışsan. Körpəliyimdən tərbiyə edib bəsləmişsən və yetəcək qədər ruzi vermişsən. İlahi, kitabında nazil etdiyin və bəndələrinə müjdə verərək belə buyurduğunu gördüm. Ey özlərinə israf edən bəndələrin, Allahın rəhmətindən ümidsiz olmayın. Çünki Allah bütün günahları bağışlayır. Etdiklərimi bilirsən və onlara məndən daha çox agahsan. Demək etdiklərim kitabında səbt olunub, bu rüsvaylıqdan mənə vay olsun. Əgər yalnız hər şeyi əhatə edən əffinə ümid etdiyim məqamlar olmasaydı, mütləq rəhmətindən naümid olardım. Əgər bir nəfər öz Rəbbindən qaçmağa qadir olsaydı, səndən qaçmağa daha layiq olan şəxs mütləq mən olardım. Yerdə və göydə gizli olan heç bir şey sənə məxfi deyil. Sən onları bir yerə toplayacaqsan. Sən cəza verməkdə yetərlisən və hesablamaqda heç kimə ehtiyacın yoxdur. İlahi, qaçsam da məni tapacaqsan. Hara sığınsam da məni görəcəksən. Budur. Qarşında xar və zəlilcəsinə baş əymişəm. Əgər əzab versən, buna layiqəm. Çünki ey Rəbbim, əzab verməyin ədalətin özüdür. Əgər əff etsən, əvvəllər də əffin mənə şamil olmuşdu və salamatlıq libasını əynimə geyindirmişəm. Elə isə, ey Allahım, səni and verirəm gizli adlarına və pərdələr arxasındakı cəlalına ki, bu dözümsüz nəfsə və günəşinin hərarətinə dözə bilməyən bu taqətsiz sümüklərə rəhm et. Günəşin hərarətinə dözə bilməyən bir can, cəhənnəminin hərarətinə necə dözə bilər? Göy gürültüsünə dözə bilməyən, qəzəbinin nərəsinə necə dözə bilər? Ey Allahım, mənə rəhm et, çünki mən həqir bir şəxsəm. Qədir qiymətim azdır. Mənə əzab vermək sənin padişahlığını zərrə qədər də çoxaltmır. Əgər mənə əzab vermək padişahlığını çoxaltsaydı, əzaba dözməyi mütləq səndən diliyərdim və istəyərdim ki, bununla səltənətin çoxalsın. Amma ey Allahım, səltənətin itayətkarların itayətinə görə çoxalmaqdan və günahkarların günahına görə azaltmaqdan daha böyük, padişahlığın isə daha davamlıdır. Elə isə mənə rəhm et. Ey rəhimlilərin ən rəhimlisi, günahlarımı bağışla, ey cəlal və kəramət sahibi, tövbəmi qəbul et, həqiqətən sən tövbəni qəbul edənsən, mehribansan.